Yəni sosial ədalət yoxdur burada. Və sosial ədalətin olmadığı bir yerdə əhali çıxıb ekoloji ədalətdən danışa bilməz. Hələ həyatda qalmaq üçün həyatda qalmağı fikirləşirik. Qaldı ki, təbiətimizi fikirləşək. Yəni bu istər-istəməz eyni zamanda RMG kimi şirkətlər üçün münbit bir sosial şərait yaradır ki, gəlsinlər burada öz fəaliyyətlərini görsünlər. Təəssüf ki, reallıq bundan ibarətdir. Təəssüf ki, belə bir vəziyyətdə yaşayırıq. Ümumiyyətlə sıx-sıx danışırıq ki, niyə Avropada fərqli bir reallıq var, demokratik mühitdə yaşanır, dövlət institutları demokratik şəkildə işləyir və bizdə fərqlidir. Çünki o sosial mühitin elə təməlləri infrastruktur bazisdə tələblər, infrastruktur tələblərindən asılıdır. Yəni bizim bu gün suya ehtiyacımız var və demokratiya haqqında, sağlam mühitdə yaşamaq haqqında, inkişaf, təhsil haqqında düşünə bilmirik. Çünki su yoxdur, yol yoxdur, qaz yoxdur, məktəb yoxdur, gündəlik həyatda qalmaq üçün pul yoxdur və pul qazanmaq lazımdır. İnsan gündəlik həyatını o qədər əziyyət içində keçirir, torpaqda işləyərək və yaxud çovanlıq edərək və yaxud gedib qıraqda bir yerdə işləyərək ki, demokratik inkişaflar, təhsil və s. ona heç bir vaxtı qalmır təəssüf ki. Bu acı bir reallıqdır və bu acı reallıq içində yaşamağa davam edəcəyik hələ ki.